Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. İyulun 26-sı akşam saatlerinde Kəlbəcər rayonu ərazisində mina partlayışı nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu İspəndiyarov Vüqar Tofiqoğlu xəsarət alıb. Big Az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Dünən Kəlbəcərdə xəsarət almış hərbi hissə komandirinin fotosu və videosu sosial şəbəkələrdə yayılıb.